Recording. Zaps başladı. Gəlin baxaq tapşırıqlara bölmüşdük. Və ilk tapşırığımız Əsmərdədir. Əsmər, izah edə bilirsənmi? Buyur. Bəli, atıram indi. Yox, Hə, atası deyil, axı şifa. Ay deyim. Hə. Deyir ki, burada bizə indi bu məsələ belədir. Homogen və heterogen reaksiyaları müəyyən edin deyib. Bizə indi sıralamalar da verilib. Burada homogen və heterogen olduğunu. Heterogen, mən A variantını seçmişəm. Çünki S'dən O2 bərabər də SO2 bu homogendir. Heterogen də SO, S'dən O2, SO2-dir. Ona görə mən onu seçmişəm. Yəni biri homogen, biri heterogen və üçüncü nə oldu? Üçüncü də heterogendir. Üçüncüyə heterogen deyirsən. Birə nə demişdin? Bir də yadına sal. Birə homogen, iki ilə üçə heterogen. Tamam. O zaman bunun düzgün izahını vermək istəyən varmı? Kimsə? Buyur. Verin. Ver, ver. Hə. Cəmal, buyur. Burada əvvəlcə biz bunda aqregat halları bilməliyik. Çünki əgər aqregat halları eynidirlərsə, bunlar homogendirlər. Amma əgər aqregat halları müxtəlifsə, heterogendirlər. Və biz birincidə görürük ki, karbon bərk haldadır, amma oksigen qaz haldadır. Deməli, müxtəlifdir aqregat hallar. Avtomatik bu heterogendir. İkincidə də selenyumun qaz olduğunu bilirik. O2-nin də qaz olduğunu bilirik. Deməli, bunlar homogendir. Amma üçüncüdə karbonun bərk CO2-nin qaz olduğunu bilirik. Deməli, bu da heterogen olur. Ona da uyğun B variantı. Doğru. Deməli, deyirdik ki, aqregat halları eynisə, bu homogendir. Və təbii ki, burada söhbət qaz-qaz və maye-maye sistemlərindən gedir. Qaz-mayedən yox. Və bərk-bərk. Mən də onu deyəcəkdim. Mən də onu deyəcəkdim. Bəli, bəli. Bu cür sistemlərdən gedir. Və deyirdik ki, aqregat halları fərqlidirsə, misal üçün qaz-mayedir, bərk-bərkdir. Bərk-bərk bu arada heterogen daha. Bərk-bərk homogen deyə bilmirsiniz. Çünki bərk-bərk heç vaxt bir-birinə toxunmur. Bərklə bərkin arasındakı reaksiya aradakı mayedə ya da qazda gedir. Yəni ki, heç vaxt bərk maddələr bir-biri ilə birbaşa qarşılıqlı təsirdə olmurlar. Ona görə onlar həmişə heterogen sayılırlar. Bu da belə. Mən bunu da demiş olduq. Təşəkkür edirik. İkinci Turandaydı. Turan, buyur, izah verək. Turan, səsin gəlir. Qapalı bir qapda baş verən A reaksiya girərək B plus C alınır. Reaksiya üçün hansı ifadə doğrudur? A mürəkkəb maddədir. Bəli, bu mürəkkəb maddə ola bilər. Çünki iki dənə maddənin birləşməsindən alınıb. Bəli, ikinciyə baxanda B və C bəsit maddə ola bilər. Məlum, bu da doğrudur. Çünki əgər B və C bəsit maddə olarsa, bəli, iki dənə bəsit maddənin birləşməsində mürəkkəb maddə yarana bilər. O yüzden ikinci də doğru olur. Bəs üçüncüyə bax. B və C-nin kimyəvi xassələri eynidir. Bunda məlum xeyir səhvdir, çünki kimyəvi xassələri eyni deyil. Hardan bildin eyni deyil? Hardan bildin? Aha. Əgər xassələr eyni olsaydı, onları eyni işarə ilə yazardıq və qarşılarına 2 qoyardıq da, düzdürmü? Bəli. Müxtəlif cür yazılıblarsa və aralarında üstəgəl varsa, deməli, bunlar başqa maddələrdir, belə deyək. Başqa maddə olduqları üçün də xəstələrə eyni gələ bilmir. Bilməz. Bəli. Sual var? Xeyr. Gözəl. Bunu mənə saxlamışdınız. Gəlin buna baxım. Kilokalori, doğrudur. Hə, bu sizi niyə yorub? Gəlin mən bunu sizə izah edeyim. Deməli, ilk öncə kim mənə deyər? Q ilə delta H-ın fərqi nədir? Bunu mənə demək istəyən varmı? Mən deyim. De görüm, şükür. Mən Q-nün heybik işarəsinin əksi delta H-dır da. Ədəbcə eyni işarəcə əksi. Doğru. Əgər mən bu delta H-ı Q eləyib sistemə salsaydım, yəni reaksiyanın içində yazsaydım. Birinci sual, plus Q olardı yoxsa minus Q? Plus Q. Plus Q, doğru. Və plus neçə olardı orada? 136. 136 kilokalori. Kilokalori ölçü vahidi olduğu üçün bizi elə çox maraqlandırmır. Biz əsas rəqəmlər maraqlandırır. Və salam da yuxarı lazım olanları, aşağı lazım olanları yazıb bunu həll edə bilərdik. Yəni bunu niyə saxlamısınız mən bilmirəm. Peki dərsin axırına qədər sizə vaxt verin buna baxmağa. Mənim bir də izah edilərsiniz. İnternet kəsildi, mən qırıq gəldi səsini. Problem yoxdur. Baxın, biz deyirik ki, bu bir termodinamik tənlikdir. Yəni delta H qıraqdadırsa, istilik effekti delta H kimi qıraqda verilibsə, buna deyirik termodinamik tənlik. Bunu termokimyəvi tənlik eləmək üçün bu delta H-ı buradan çıxardırıq. Bu Q-nün qiymətini, işarəsini dəyişdirib salırıq tənliyə. Yəni ki, CO üstəgəl O2 alınır, CO2 üstəgələk
136 kilokalori. Niyə üstə gəlir? Bayaq Tunar izah elədi. Dedi ki, əgər delta H mənfi müsbət olur. Doğru, yox. Delta H mənfi isə Q müsbət olur. Q müsbət isə delta H mənfi olur. Yəni tərsi. Və ondan sonra da etməli olduğumuz tək şey Q-nün üstünə 27.2 yazıb, aşağısına 136 yazmaq və bunun verdiyi bəndləri bir-bir yoxlamaqdır. Çətin bir şeydir mi? Məncə yox. Biraz da bunu sizə vaxt verim. Emil, sən bunu izah elə. Mən bir də atıram. Hə, izah yazılıdı onda bir də baxaq. Mən 5 faydiyə həm də sadə demə, atana qədər həll başa salıram. Yox, indi göndərəcək yəqin ki, çox vaxt aparmaz. Bir də baxaq. Aha, bizə göndərib, endirdik və ekrana verdik. Göndərdik belə. Bunu bu tərəfə qoyduq. Bunu da. Bunu yox. Bunu da bu tərəfə qoyduq. Və buyur Emil. Yəni yaxınlaşdırım Emil sənin üçün. Emil yenə qaranlıq düşür. O sual nömrə görünəcək. Buyur. İzah edin. Burada termokimyəvi tənliyə əsasən suyun əmələ gəlmə istiliyi, QHQ, hidrogen yanma istiliyi, QHQ və reaksiyon istilik effektini Q-nün kilocalı müəyyən edin. Birinci, mən burada reaksiya tənliyinə baxırıq ki, burada birinci HQ üçün girik. HQ-dan deməli neçə moldur? Görürük ki, burada 2 moldur. Ona görə 572 kilocalı 2-yə bölüb yazırıq. HQ üçün, daha sonra HQ üçün hesablayırıq. Burada da yenə 2 mol olduğuna görə 572-ni 2-yə bölüb yazırıq HQ üçün. Burada bir də əməl istilik effektidir. O da 572 kilocalı olduğu kimi qalır. O da A variantı edir. Gözəl. İndi bir şey daha aydınlaşdıraq, bilməyənlər üçün. Deməli, biz deyirdik ki, Q əmələ gəlmə və ya Q yanma bərabərdir. Q bölünsün əmsal. Yəni, maddənin əmsalına nə edirdik bunu həmişə? Bölürdük. O zaman 572 hidrogen üçün 2-yə bölünür, oksigen üçün heç nəyə bölünmür. Oksigen üçün də bir tapıla bilməz, çünki o yanmanı təşkil edən maddədir. Və su üçün də 2-yə bölünür və bu da qiymətləri Emilin dediyi kimidir. Kimisə sualı var mı? Yoxdur, tamam. Deməli, irəlilədik buradan. Emil getdi bunu və burada Tunar var. Şifa deyiməm, həl yoxdur. Yaxşı, onda şifa edirsənsə buyur. Reaksiyaların tipini müəyyən edin. Bir əvəz etmə, dəyişmə, parçalanma. Burada ilk öncə A variantına baxdım. NaHflO3. Mən buradan da bilindiyi kimi bu mürəkkəb... Flor deyil, karbon. Karbon, O3. Buradan da bilindiyi kimi bu mürəkkəb maddədir. Yəni parçalanmalıdır. Buna yazıram 2, yəni parçalanmanı. 2 də olacaq A. Sonra baxıram B-yə. Na üstə gəlsin, HQ. Buna yazıram əvəz etməni. Çünki belə bir reaksiya var ki, Na... Na H bərabərdir. Na H üstü gəlsin HO-ya. Qalır 3 C variantı. C-yə də yazıram dəyişməni. Cavab da olur C variantı. Doğru. İndi mən burada bir dənə 2-yə izah verim. Natrium gəlir əslində oradan hidrogen götürür. Daha doğrusu o H götürür. Yerdə hidrogen qalır. Əslində belə bir... Buyur. Belə bir reaksiya var idi. Buna oxşar bir sualda. Ondan bildim. Mən belə bir şey yazım da kömək üçün sizə. Əslində belə olurdu o. Natrium, üstə gələk HOH, bu da sudur da, yəni eyni şeydir. Natrium OH plus H. Gördünüz mü? H-ın eyni nədir? Sıxışdırdı, çıxartdı. Baxırsınız buna. Bu yazdığıma, bunu hara qoyum ki, görünsün. Hə, bura yaxşıdır. Gördünüz bunu? Bay, əvəz elədiyi üçün biz buna rahat nə deyə bilirik? Əvəz etmə deyə bilirik. Sualınız var? Yoxdur. Xeyrə. Səma, bu səndə idi. Bu şifa edin Səma. Həllini atmışam, amma şifa edə deyə bilərəm. Həllini atmışamsa, mən götürürüm həllini. Daha şifa edəməyək. Sən baxın, görürüm. Hə, həllini atmışam, gözəl. Niyə saxranit və indi bunu da bu tərəfə keçmək lazım deyə. Buyur, bu burada, bu da burada. Sual hansı idi? Altıncı sual. Altıncı sual, buyur.
Bizden istəyirdi ki, mürəkkəb maddənin əmələ gəlmə istiliyi eyni olsun, yəni bərabər olsun. Birinci də SO2-də baxırıq ki, biz ümumiyyətlə əgər əmələ gəlmə istiliyini tapırdıqsa, orada mürəkkəb maddəyə baxırdıq. SO2 əmsal 1 olduğuna görə, elə 288 1-ə bölünür, 288 alınır, yəni bərabər olur. Deməli, birinci 1-i götürürük. İkinci, amma kalsium oksidin əmsal 2 olduğuna görə 1282-yə bölünür və buradan 640 alınır. Yəni 1280-ə bərabər olmur. Deməli bunu götürə bilmərik. Üçüncüdə də natrium 2 O2-nin əmsalı 1-dir. 500-ə bölünür, 500 alınır. Deməli bərabər olur. 1-də 3-ü götürürük E variantı. Doğru. Tamamilə gözəl izahdır. Sual yoxdur. Rəmzi buyur. Şifahi olar bu yəqin ki, hə Rəmzi? Buyur. Rəqa, hə. Reaksiyanın tipini müəyyən edin. Birinci də N2 üstüqə O2, 2NO minus Q'dür. Burada mənfi Q olduğuna görə endotermik reaksiyadır. İkinci də 2H2 üstüqə O2, 2H2O üstüqə Q. Burada həm birləşmədir, həm də ki müsbət Q olduğuna görə eksotermik. İki eksotermikdir. Üçdə kalsium SO3 oxşası kalsium O üstəgə SO2. SO2. Burada parçalanma reaksiyası olduğuna görə endotermikdir. B vardı. Biz ona görə baxmamalıydıq əslində. Q-lərə görə baxmalıydıq. Yəni dediyini mən də üstündən bir də gedim. Q mənfidirsə enerji içəri gəlir, udulur. Q müsbətdirsə enerji mühitə gedir. Delta H böyükdürsə, Q kiçik olur. Bu da yəni minus Q deməkdir. Bu da udulma deməkdir. O zaman endotermiklər minus Q-lərdirsə, 1-dən 3 endotermik olmalıdır. Və eksotermiklər plus Q-lərdirsə, 2-də olmalıdır. Eksotermik cavab B. Səndən belə tapmışdın. Bəli. Gözəl. Sualınız var mı? Kiminsə? Yoxdur. Əla. Əsmər buyur. 8 sənindir. Hə. Burada deyir ki, bizə reaksiyalar tipini müəyyən edin. Bizə birincidə deyib ki, 2X üstə, yəni 2H2O bərabərdir ki, azot OH üstə, yəni H2 alınıb. Mən də burada 2X-dən 2H2O-ya fikir verdim toplamasına. Orada əvəz etmə olduğunu müəyyən etdim. Sonra da ki, NA hoş gördüyünüz kimi orada birləşib. Ona görə də mən orada ki, NaOH istəyən H2-ni birləşmə kimi elədim. Ona görə də A variantını seçmişim. Və düz elədin, çox da gözəl elədin. Cavab da doğrudur. Sualınız var mı? Yoxdur, aferin. Tunar buyur. Başlamam. Əvəz etmə və mübadilə reaksiyalarını müəyyən edin. Ən birinci reaksiyaya baxıram. NaOH gəlsin H2O. Reaksiya getdi. NaOH üstə gəlsin H2. Mən bu reaksiyaya baxanda görürəm ki, əvəz etmə reaksiyasıdır. Burada OH, elə bir H2O-dur ki, OH, natriumun qabağına keçib. Olur əvəz etmə. Sonra ikinci reaksiyaya baxıram. NaOH üstə gəlsin. Bu hamınıza aiddir. Şıxının misalında hamınıza danışıram bu əhvalatı. Deməli, avqust ayıdır deyəsən. Deməli, bir qonağım gəlib, şeydən də özdə, qonağım Hollandiyadandır. Bu oğlanın adı, yəni şəxsiyyət vəsiqəsində o belə yazılır. Deməli, J, O, H, A, N. Və bu, bunun adıdır. Mən də indi bu adının nətər tərəfiz olunduğunu bilmirəm. Buna John deyirəm, Johan deyirəm, Johnny deyirəm. Bu da yığır gözləyir. Bilirəm ki, nəsə xətrinə dəyir də bunun. Axırda şeydə meşədə gəzəndə nədir o cinsiz təngəltı tərəf var ya, indi qubalılar daha yaxşı tanıyırlar. Təngəltı tərəfdə orada ağaçların arasında çayın qırağında gəzəndə mənə dedi ki, "My name is not John. My name is not Johan. My name is Johan." Yəni başa saldı ki, mənim adım deyil, nə John'dur, nə Johan'dır, mənim adım Johan'dır. İndi Aytunar, bu natrium dursa, gəlsə sizin evinizə, döysə qapını, desə ki, mən NA deyiləm, NA deyiləm, mən natriumam, natrium. Necə olar? Bu elementlərin adlarını düz öyrənin uşaqlar. Bilmirsiniz, qrupa yazın, səs ataq öyrənin, ayıbdır. 3 ay yay dərsi qutarır, məktəbə qayıdıb natriuma, NA-ya deyən kimi müəllimiz deyəcək ki, sizin yay müəlliminiz kim olub? Adamı söydürməyin, abalar. Düz tələffüz edin bunların adını, yaxşı mı?
Bilmirsiniz soruşun, ama yola vermeyin adları. Çünkü savadsızlığı gösteren birinci işarədir, bax o. Oradan hiss edirlər ki, sən nəsə bilirsən mi ya yox. Başa düşdün Tunar? Mən başlayayım. Hə, indi gedək, devam edək, 2-dən get. Mən bundan sonra ikinci reaksiyaya baxıram. Natrium O, H2O gəlsin, H2O. Reaksiya getdi. Natrium xlor su gəlsin, H2O. Mən bu reaksiyaya baxanda görürəm ki, mübadilə reaksiyasıdır. Çünki burada yerlərini değişib. Birindəki, məsələn, NaN-ın qabağına diğer reaksiyadakı xlor gəlib. OH-dakı H-in yanına gidib, olub H2O. Bunu bilinir ki, mübadilə reaksiyasıdır. Ondan sonra keçirəm üçüncüyə. Natrium H üstü gəlsin, H2O. Reaksiya getdi. Natrium OH üstü gəlsin, H2O. Bu da bundan əvvəlki reaksiya kimi mübadilə reaksiyasıdır. Buradakı O bunun qabağına keçib. Hem ki, Natrium H-daki, Natrium H-ın üzərinə H2O-dakı O gəlib və yer, mübadilə olub. Ona görə də 1-ə gedir əvəz etmə. 2 və 3-də mübadilə reaksiyası cavab al. Və bu başqa məsələ. Kiminsə sualı var mı? Yoxdur. Və getdik. Ona gəldik, onu Turana vermişdik. Turan izah edirsən mi onu? Bəli. Bizə deyir ki, reaksiyaların tipini müəyyən edin. Kalium O, üstə gəlsin. Kalsium. Kalsium oksigen üstə gəlsin, H2O. Bir də ki, kalsium oksigen üstə gəlsin, H2O reaksiyasını müəyyən edin. Bir də biz bilirik ki, burada iki dənə basit maddə birləşir. Bu birləşmə əmələ gətirir. Birinci reaksiyaya birləşmə aid olur. İkinciyə baxdıqda kalium oksigenlə yerlərini dəyişib, deməli, orada H-in oksigenin yerinə H olmalıdır. Əslində belə deyək, orada xlor kalsiumun yanına gedir, hidrogen də oksigen yanına gedir. Buna nə demək istəyirsən sən? Sən öz fikrində. Sən öz fikrində görək, səncə bu nədir? Aha, bu mübadilədir. Mübadilə, bəli, mübadilə düşünürsən, doğru, ha? Bəli, cavab ki, birə birləşmə, ikiyə də ki, mübadilə. Bəli, doğru, bu da belə. Birə birləşmə deyirsən, bir dənə mən onu fikirləşeyim. Birə sən nətə birləşmə deyə bilirsən ki, kalsium, O, H, hədə bizdə o doğru gedir, hidrogen doğru gedir, düzdür, birləşmə deyirsən, düz. 11-ə gəldik, 11 səmadaydı. Səma yazmışsan mı? Bəli, yazmışam, attım qrupa. Attım qrupa, baxaq. Deməli, Səma bunu göndərib bizə. Açıldı, bunu da bu tərəfə verim. Burada və belə. Buyur Səma, izah gəlsin. Burada bizə küyünün istilik miqdarını 115 kilocol vermişdi, amma litri həcmi 5.6 vermişdi və biz bilirik ki, 1 mola 22.4 litr CO2 isə x mola da 5.6 litrdir və buradan biz molu tapmaq üçün etdik bunu. X-i 5.6 bölünsün 22.4, 0.25 mol aldıq və 0.25 CO2-ni bərabərdir 100.5 kilocola, yəni istilik miqdarına və biz əgər burada 110.5-i bölsə 0.25-ə, buradan 402 kilocol bölünsün mol alarıq və cavabımız da bu olur. Sənin izahın düzdür, amma uşaqlara çatmayan bir izah tipidir. Onu mən bir də izah edeyim uşaqlar. Deməli, bu CO2-nin burada 5.6 litri yanır və bunun qarşılığı olaraq 100.5 alınır. Əgər CO2-nin əmələ gəlmə istiliyindən danışırsınızsa, onun nə qədər molu yanmalı idi? Hamınız bilirsiniz daha. 1 molu. Aysol, 1 molda neçə litri deməkdir? 22.4, doğru. O zaman əmələ gəlmə deyirik, hətta mən yanma deyirəm. Neysə, o zaman 5.6 litr əmələ gələndə 100.5 isə 1 mol, yəni 22.4 litr əmələ gələndə x-dir. Buradan tapdığımız cavab Səmanın dediyi cavabdır. İndi daha aydındır mı? Sual? Yoxdur. Diqqətlə fikirləşin. Lazımsa bir də deyim, qoy zapsiya düşsün. Ehtiyac var mı? Yoxdur. Tamam o zaman. Zapisdən baxarsınız. Problem olsa yenə deyin.
Rəmzi dedik bu sualı. Rəmzi şifayı oxşuyur. Neyin sen bunu? Ben şifayı yazmışım. Şifayı deyim ben. Tema Q'ya tənki asasən etilen CKH4, CKH4 ve asetilenin CKH2 yanmaz deyini müəyyən edin. Burada mən əmsalını bölürəm. Etilen de 1412 kilojoulu mən əmsal 1'di deyə 1'ə bölürəm. 1412 kilojoulu da. Asetilen de 2600 kilojoulu, əmsal da 2'di, 2'ye bölündə 1300. Cavab B. Doğru. Yəni ki, birinci də əmsal olmadığı üçün bölünmür, ikinci də əmsal olduğu üçün bölünür. Kimi sual var? Yoxdur, mühtəşəmsiniz. Emil bu şifayı oxşuyur. Emil buyur. Bəli, mənim şifayıdır. Homogen reaksiyaları müəyyən edin. 2CO, üstəgəl O2, alınır 2CO2O. Mən bununla baxırıq ki, hər ikisi qaz, aqregatalı qazdır. Ona görə bir homogendir. Daha sonra baxırıq üstəgəl O2, alınır CO2. Bunların da burada karbon, bərk, oksigen, qaz halında deyə bu heterogendir, bu aid deyil. Üçdə də aid olmayacaq. CO2 qaz halındadır. C-dəki, yəni karbondakı bərk halda olduğuna görə bu da heterogendir. Cavab yalnız bir, o da ki D variantı. Bəli, gözəl. Təşəkkürlər. Yenə bölgə aparaq uşaqlar. Bu dəfə könüllü eləyək mi? Bəsdir, bu qədər Alman rejimi ilə getdik. Buradan sonrasını könüllü. 14 istəyənlər. Baxaq, görək. 14 Emilə gedir yenə. Emil, 14-ü sənə yazdıq. Yaxşı. Emil. Hazırlar yer yazılıcı atarsan. 15-i istəyənlər. Əllər qaldıraq. Mən baxım. 15-i Səma, Tunar, Əsmər, maşallah hamı istəyir. Səma sırada birinci olduğu üçün Səmaya verdik bunu. 16-ni istəyənlər. Yenə əllər qalxsın. Heç kim. Tamam, o məndə. Amma asandır. Rabitə enerjilərini başa salmışdım sizə. Sizsəydiniz yazardınız. Mənim 16-ı mən götürürəm. Mən də götürürəm. Tunar. Tunardadır. Tunar götürdü bunu. Aynen. Tunardadır. 17-ni istəyənlər əlləri qaldıraq. Emil var yenə. Başqa? Səma Emil. Mənim 16-ya baxdım. Yazmamışam. Obisi yazmışam. Tamam. Sildim adını. Onda mən 16-ını verim mənə. Emil verdim 16-ını sənə. 17-ni... 17-ni sağlayacaq. 17-ni niyə? Verə bilərsin. Tamam, Tunar'a verdik. Tunar. 18-i istəyən şifayı deyənə. Uşaqlar, 18. Eşim. Bunu yiyeceğim, hep tapşırıq da. Mən götürürəm 18-i yerləşdim. Evet, götürmə, səndə çoxdur tapşırıq. Səmaya verdik onda. Uşaq itirdi sağ 18-i. Çox rahat tapşırıq idi. Getdi. Səma. 19 mənə verildi. 19 mənə verildi. Əsmər sən? Bəli. Tamam, 19 səndə. 20-ni istəyən? Əl var mı 20 üçün? Yaxşı, 20 mənimdir. Fikirləşin, əgər alınmasa, mən həll edərəm. Tamam. Emir 14 qrupdadır mı? Bəli, mənim atmışam. Əla, baxaq. Baxaq, görək Emil 14-ü necə yazıb. Emil deyib ki, şəkil bir zəhmət fırladın öncə. Fırlatdıq. Və buyur, Emil. 4 qram, 4 qram kalsium oksigeni daha yandıqda 64 kilojoul istilik ayrılır. Birinci bunun reaksiya tənliyini yazırıq. Burada alınır 2 kalsium üstə gəl O2, alınır 2 kalsium oksid. Buradan da daha sonra deyir ki, bizə birinci 4 qramla 64 kilojoulu bizdə tənliyin üzərini yazıb, daha sonra altdakı bəndə oxuyuruq. Kalsiumun yanma istiliyi 640 kilojouldu. Biz bilirik ki, kalsiumun ayarı 40-dır. 40-da 2 mol olduğuna görə 40-ı vurduq 2-yə deyir 80. 80. Daha sonra... Bir müdaxilə edeyim. Bir dəqiqə, Emil. Bir müdaxilə edeyim. Bir şeyə fikir verin uşaqlar. Bu enerjinin vahidi var ya, kilojoullar. Onları çalışın ki, formulların üstünə yazmayın. Çünki reaksiyada Q var, düzdür mü? Necə ki, maddələri göstərən işarələr var, enerjini də göstərən başqa işarə var. Hansıdır? Q-dür. Q. Bəlacə özümüzə əziyyətə verək, o Q-nü axıra yazaq, bu enerjini maddələrin üstünə yox, ora ötürək. Fikrimi çatdırmaq. Yaxşı mən.
Daha sonra bu yazdıktan sonra dil kalsiyum yanması 640 kilo jol bölüşüm oldu. Biz burada ayrı kalsiyum ayrı 40 olduğunu 42 vuruq 80. Daha sonra kalsiyum oksidin de altına yazırıq 2x. Buradan da x'i 2x hesaplayanda 1200 birinci hesaplayırıq. 4'e 64 ise 40'a da x alınır. Buradan x 640'dır. Birinci düzdür. Reaksiyon isterik efekti 640 kilojoldur. Ben burada isterik efekti 640 değil 1280'dir. Burada hesaplayan 4 bölünsün 80 beraber de 64 bölünsün 2x. Buradan 2x'i tapırıq 1280. Eğer bizden burada kalsiyum oksidi hemen gelmek istiyorsanız onda 2'ye bölüp yazacağız 640. Yani 3 düzdür, 1 düzdür ama 2 səhvdir. Ona göre A variant. A yok he. B variant. A olmadı deyəsən B oldu. Çünkü 1 üçlerinde B. Elə mi? Hə, 1 üç oldu. Bəli. Sualınız var mı? İzahla bağlı. Bir dənə bu künü yaddan çıxartmaq qalsa her şey yarar. Yaxşı. Tamam. OC kimdeydi uşaqlar? Bir dənə baxaq. Ben. Hə, sən göndermişsən mi sen bana? Ben göndermişim. Tamam, baxaq görək. İndirdik ve açtık. Misafranit ve bir deyge. Buyur. Burada bizden SO2'nin əmələ gəlmə ve yanma stiliyini istəyirdi. Ve biz evvelce tənliyimizi yazdıq. SO2, SO2 ve Q'umuz burada plusla olur. Ve 2 SO2 plus O2'de de özü vermişdi ki 2 SO3 burada da yine Q'umuz plusla verib. Evvelce əmələ gəlmə stiliyini tapmaq istəyirsə əgər SO2'ye bakırıq birinci tənlikdə. 1 mol SO2 kübirə bərabərdir. Deməli elə SO2 kübir bölünsün 1'e. O da elə kübir verir. Ama ikincide de 2 SO2'ye bakırıq. Çünkü bizden yanma istiliyini soruşur. Bərabərdir Q2'ye. SO2 de Q2 bölünsün 2 alınır. Doğru. 2'ye bölünür. Orada ise 2'ye bölünür. Tamamıyla düz izahdır. Sual var mı? Kimisə? Yoxdur. Tamam. Emil götürmüştü 16'ını. Emil'i bir de yoracaq. Emil buradadır məhəl. Gönderdim. Bax. Biraz mənim qaranlıqda düşdü. Yox, bilirəm. Sizə mən işıq çəkdirəcəm, onu demişəm. Hə, olsun mənim. Problem yoxdur. Narahat olma. Əsas odur ki, məsələ var. Burada HH, xlor-xlor və HX-xlor rabitəli enerjiləri uyğun olaraq 436, 242 və 431 kilojoul bölünsün moldur. 2 H2 üstə gəl. H2 üstə gəl. Xlor 2 alınır 2 H xlor 2. Reaksiyasının isterik effektinin kilojoulda müəyyən edir. Birinci mənim biz burada rabitələri qırırıq. Hamısını H xlor olaraq birləşdirir. Daha sonra burada reaksiya tənliyini yazıb altına da onların orada verilən qiymətlərini 436, 242 və 431-i yazıb bərabər edirik 2 vurulsun 431-ə. Buradan da bunu biz qazancımız burada 862, itkimiz 678 alınır. 862-dən də 678 çıxıb 184 tapırıq istilik effektini. Və müsbət mənfisinə necə qərar verdin? Müsbət mənfisinə mən dəqiqə baxım. Mənim orada müsbət çıxır axı 431, 2 vuranı 862 çıx 670. Orada müsbət çıxır 184. Bəli, bax bunu soruşurdum elə. Yə var. Sualınız var mı? Kimsə sualı var Emilə? Yoxdur. Tamam. Tunar buyur 17-ci izah ilə. Tunar, buradasan mı? Tunar yoxdur. Yaxşı, Tunarı qaydarıq. Səmi buyur. İzah elə 18-i. Burada 18-də doğruları istəyir. Birləşmə reaksiyaları yalnız bir mürəkkəb maddənin alınmasına gedir. Bu doğrudur. Çünki 2 bəst maddə birləşir və bir mürəkkəb maddə alınır. İkinci yanlışdır. Çünki deyir, bütün axıra qədər gedən reaksiyalara çöküntü alınır. Əgər reaksiya axıra gedirsə çöküntü alınmır. Üçdə də endotonik reaksiyalarda delta H0-dan kiçik olur. Bu yanlışdır. Bir dəqiqə. İkiyə bir məndə münasibət bildirim. Deyir, bütün axıra qədər gedən reaksiyalarda çöküntü alınır. Bu niyə səhvdir? Ona görə səhv deyil. Məsəl üçün, reaksiya qaz alındığına görə də bitə bilər. Məsəl üçün, maye belgeydə həll olmayan maddə alındığına görə. Çöküntü yox, sırf həll olmayan maye. Ya da sosial etməyən maye. Ona görə də bitə bilər. Yəni, tək o şərt deyil. Üçüncü de endotermik reaksiyalarda delta H0-dan kiçik olur. Yanlışdır. Çünki Q-müz mənfi olur endotermikdə və delta H0-dan böyük olur. Doğru, endotermikdə delta H'ımız
Sıfırdan böyle olur. Çünkü küçük olur. Doğru. Sonra bunu kim götürmüştü? Esmer. Esmer buyur. İndi bize burada deyip ki 2S isteyen 2S isteyen o kim? Burada 2S gelip döyecek ya kapını karbon. Q1. Karbon isteyen o kim? Beraber de karbon o kim? İsteyen Q2. Beradın her neyse de. Hansı münasebet doğrudur deyir bize. Ben de burada D variantını seçtim. Orada Q2 beraber Q1 isteyen Q3 bölünsün 2'dir. Niye? Esas soru. Çünkü karbon altında 2 az bulunuyor. O zaman bunu biraz ben izah edeyim. Çünkü bu doğrudan da öyle de şey değil. Yani rahat tapşırık değil de. Gelin kabul edeyim ki esmere düşse de bunu başa düşmek lazımdır. Ama buna kadar siz bana bir tane Hess kanunundan çıkan neticeni diyebilirsiniz mi? Yani ya da Hess kanunu özündeyim. Neydi Hess kanunu? Ne işe bakırdı? Hadi. Buyur. Reaksiyaya dahil olan maddelerin istili efektlerinin cəmi, reaksiyadan sonra alınan maddelerin istili efektleri cəminin tərqinə bərabərdi. O neticesiydi. O neticeydi. Öz neydi be bu kanunun? Bir var netice, bir var özü. Ha, tamam, onu ben izah edeyim. Demek deyir ki, bu kanun belə işleyir. Pencil, kalem götürək. Deyir ki, tanıdığımız bir yerler deyək. Misal üçün, bura olsun Bakı, Azərbaycan xəritəsində Bakı. Bura olsun, misal üçün, Gəncə. Bura da olsun, Naxçıvan. Belə. Deyir ki, bir var ki deyir, Naxçıvana Bakıdan birbaşa uçub gedəsiz təyyarə ilə. Bir de var ki deyir, Bakıdan gedəsiz Gəncəyə, Gəncədən gedəsiz Naxçıvana. Belə. Bunu deyir. Və deyir ki, əgər Bakıdan deyir, Naxçıvana birbaşa bilet 100 manatdırsa, 100 manatdırsa, Bakıdan Gəncəyə bu bilet 50-dirsə, 50. Gəncədən Naxçıvana da balansı qorumaq üçün bu bilet mütləq nədir olmalıdır? 50. Bu qanundur. Biz isə deyirik ki, deyir ki, karbondan, baxın, Bakının yerini önce karbon yazıram. Gəlin bunu biraz şeyini dəyişdirim. Deməli, kapasitini buradan dəyişə bilirəm də, aysol. Deməli, Bakının yerini yazıram karbon. Deyirəm ki, karbondan birbaşa karbon qazı alsaydım, yəni birbaşa Naxçıvana uçsaydım, belə deyək. Veya karbondan əvvəlki CO alsaydım, yəni Gəncəyə getsəydim, sonra ora uçsaydım. O zaman karbondan karbon qazı almağın enerjisi, baxın orada nə deyək karbondan karbon qazı almağın enerjisi? Q2-dir. Yəni bu uzun yol var ha. Bunun dəyəri nə qədərdir? Q2. Karbondan CO almağın enerjisi nə qədərdir? Bir dənə ora baxaq. Q1. Burada nə imiş? Q1 imiş. Əla. Və karbon monoksiddən karbon dioksid almağın enerjisi nə qədər imiş? Q3. Bu da bizdə Q3 imiş. İndi Bakı Gəncəni yada salaq. Nə bərabərdir? Nə üstə gəlir? İndi burada Bakı Gəncədən əlavə biz bir şeyə də diqqət yetirməliyik. Ən uzun yol burada hansıdır? Q2. O zaman bu birisi yollar nədir? Q1 üstə gəlir. O zaman eyni məntiqlə buraya yaxınlaşsaq hansı cavabı alırıq? Q2 bərabərdir. Q1 üstə gəlir. Q3. E variantı. Evet. Kimin sualı var? Yoxdur. Bu Hess kanunudur. Hess kanunu orada kitabınızda da var, videoda da var. Hətta videoda 2 dənə sxem qoymuşam Hess kanununa aid. Oradan baxıb daha da aydınlaşdıra bilərsiniz. Yəni məntiq Bakı Gəncə Naxçıvan reysinin qiymətləridir. Sual var mı? Xeyr. Möhtəşəmsiniz. Deməli, bizdə burada nə qaldı? Gözəl insanlar. Bizim hanım sayımız burada. Bu da getdi. Əsmər də bunu dedi. 20-ni də mənə saxladı. Sağ olun. Mən də elə bilirdim ki, heç bugün məsələ yazmayacağım. Təşəkkür edirəm. Çox makbule geçdi. Bir daha baxaq görək. Məşğələ qeydləri. Bu vəsilə ilə məşğələ qeydləri failimizdə bir silkələndi. Açılmaz demir. Açıldı. Welcome back. Bəli.
Deməli uşaqlar, bu məsələ rahat bir məsələdir. Əslində düşündüyünüz qədər çətin deyil. Burası da böyük ehtimal ki, siz bu propen nədir bilməmişsiniz və sizi çox gözəl başa düşürəm. Propeni mən sizə deyim. Propen, adə, deyə kimsə deyirsə. Mənim propeni demirəm, mən burada cavabı daha tənliyə bilmədim. Amma mən tənliyin üzərinə təxmini yazıb qoydum, 360 aldım. Cavabda sərf oldu deyəməm, ona görə demədim mən bunu. Tamam, o zaman C3 aşağı 6 yazdım mən bunu. Bax, gör, axırda düz gələcəkmi? O 2 yazdıq. İndi mən sizə nə öyrətmişdim? Dedim ki, mürəkkəb maddəni yandırırsınızsa nəyə baxmalısınız? İçindəki hər bir elementi ayrı-ayrı nə edəməlisiniz? Yandırmalı. Yandırmalı. Karbon yansa nə alınar? Maksimumda. Karbon qazı. Oksigen. Karbon qazı. SO2. Doğru. Karbon maksimum yansa SO2 alınar. Hidrogen maksimum yansa? H2O. H2O, bəli. O zaman karbon neçə dənə idi maddənin içində? 3 dənə. Çöldə də 3 dənə olmalı. 3 dənə. Hidrogen 6 dənə olub. Əgər 2-yə böldübsə bura nə düşüb? 3. 3. İndi oksigen deyir ki, mən deyir sizdən razı deyiləm. Deyirik niyə? Deyir çünki orada 3 dənə orada, 6 dənə orada, 9 dənə var. Mən deyir 2-yə necə vurulsam da kəsirə düşəcəm. Dedim yaxşı, onda sən ağlama. Gəl birinci mən sənə 9 yazım. Onları özümüz düzəldərik. Bura 1-2 yazdım. 2-ni 3-ə vurdum, 6 elədi. Karbon qarşısına gətirdim, yazdım 6. Və hidrogen 6-nı 2-yə vurdum. 2-yə böləndən sonra burada da yazdım nə? 6. Gələ indi düzdürəm. Bax, 3-2-6 karbon, 6 karbon. 6-2-12 hidrogen, 12 hidrogen. 9-2-18, 6-2-12, 6 da gəldiniz, neçə elədi? 18. 18. Bəli, bunu da videoda baxıb bir də fikir verərsiniz ki, nədir əmsallaşdı. İndi bu getdi. İndi deyir ki, istilik ayrılmışdır. Əgər ayrılmışdır deyirsə, Q nədir? Müsbət. Müsbət. Bəli, ayrılmışdır sözünə görə Q nə olur? Müsbət olur. Afərin buna da. Və indi deyir ki, 11 tam, I'm sorry, hə, burada. 11 tam onda 2 litr. Buraya yazdıq nə? 11 onda 2 litr. Propenin yandırılması zamanı 720 kilojoul istiliyə ayrılır. Buraya gəldik, yazdıq 720 kilojoul. Belə. Və aşağıda, burada nə qədər propen var? 2 mi oldusa neçə eləyir? 44.8. Doğru. 44. Bəli. Q özünü tapsaq istiliyə effektini tapmış oluruq da. Bunu hamınız bilirsiniz. Burada da yazaq ki, x. Kilojoul. Kilojoul. Bu x-in qiymətini mənə kim deyər? 720. Dəqiqdir mi? Buyurun, bu da bizim istilik effekti. Və istilik effektini tapın, o da 720 eləyir. Kim sual var? Yox. Heç kimdə sual? Yox. Aferin. Çox gözəl və biz bugün bu PDF-in bu hissəsini bitirdik. Bir də mən Excel-ə baxmaq istəyirəm. Çıxanın bir sualı qaldı mı? Hə, bir sual düz deyir. Burada ortada bir sual getdi. Yox idi. Kimin idi o sual uşaqlar? Tunar mən. Tunar buradasan mı? Tunar. Şıxsaydov. Yaxşı, bunu mən izah edeyim. Eksotermik, endotermiki nə tərtə apacaq? Əslində, sizə cədvəl vermişdim. Lab dərinə geçsəz o cədvəllə bir-bir söküb baxa bilərdiniz molekulları. Yanınıza gəlir mi o cədvəl? Qrupa atmışdım onu, yoxsa atmamışdım? Atmamışdım. Yəni, internetdə var. Lazım olsa mən də ataram. O cədvəllə söküb baxa bilərsiniz ki, hansı endotermik, hansı eksotermik. Bu birinci yol. Dünən eləmişdik, yəni keçən dərs eləmişdik. İkinci yol isə odur ki, bilirik ki, birləşmə reaksiyaları NO xaric hamısı eksotermikdir. O zaman bir eksodur, iki endodur. Yanma reaksiyaları da eksotermik olduğu üçün bu da eksoya gedir. O zaman eksotermiklər olur. Mən də həllə yazmışdım. Əgər sualın cavabını səhv veriblər. Mən ona görə demədim. Çünki N2 mənim 2-də endotermikdir, ancaq eksoya qədəyəsən. Yox, o endotermikdir, o ekso ola bilməz. Sualın cavabı nə gəlir ki? Ola bilməz. Burada 1 ilə 3 eksotermik olmalıdır. Bəs nə olar da? Yəni o bizi cavab yox, həll maraqlandırır. Həmişə demişəm. Cavab hər şey ola bilər, əsas həldir. Dedik bunu. Yəni yenə deyirəm, əgər lab dərinə getmək istəyirsinizsə, o cədvəli qoyun qarşınıza, sökün bu molekulları bir-bir, sonra başlayın yığmağa. Görün nə alacaqsınız. Yəni bu da başqa bir metod.
Belə sonra bunlar dedik. İndi gəlin bir Excel-ə baxaq. Görək biz haradayıq. Ara doğru gedirik. Yolumuzdan qalmayaq. Bu kimsə dərsə qoşulur? Kimdir bu? Ha, Əsmər. Deməli, yay dərsləri. Bir dəfə qoşulmalı, ikinci dəfə avtomatik qoşulmalı deyil. Hə, o Əsmərdə nəsə problem olur. Onu mən başa düşmürəm. Mən yəqin ki, qonaq kimi qoşulur ona görə. Desə gmail-lə girmir. Məncə də gmail-lə girmir ona görə. 31-dir bu gün ayın və biz artıq bu gün girməliyik nəyə? Məhlullara. Bəli. Məhlulların nəzəri hissəsinə giririk. Mən sizə videolar atacağam yenə. Məhlullarda bir xeyli dayanacaq. Dövr qanunu böyük ehtimalı keçməyəcək. Çünki bunları da mən məhlullara ayıracağam. Mən bir gözəl təklif edirəm. Amma oy birliyinə necə deyirlər bunu qəbul eləməliyik. Baxın, burada bizim əlavə saatlarımız var. Bax, bu dövr qanunu sizə keçməsəm əgər. Çünki dövr qanunu böyük bir mövzudur. Onsuz da yəni bunu keçməsək də bir şey itirməliyik. Dərsdə onsuz da keçəcək bu sizə. 8-in proqramıdır, yəni 7-in proqramı deyil. Yay dərslərinin bir adiyyəti yoxdur. Mən təklif edirəm ki, biz belə bir şey eləyək. Sonra razılaşmasa silərik. Bunu buradan götürək. Bax, bu məhlullar bölməsi var ha. Bu bölməni Ctrl+X eləyək, bunu çəkək aşağı. Və bu bölmə ki var, məhlullar nəzəri hissə. Bunu da çəkək biraz aşağı. Bax, bura. Və bu termokimyəvi tənliklər üzrə hesablamalarımızı biraz da artıraq. Buradan heç olmasa 1-2 gün daha dərs işləyək. Necə təklifdir? Çünki mən yaxşıdır. Yəni bir bölmə işləməklə onu tam qavraya bilməyəcək. Onda testini gələn dərsə işləyək. Mən onu deyəcəm. Yəni bu planla razısınızmı? Bir də yaxınlaşıb göstərirəm. Bununla razısınızmı? Mən yaxşıdır. Yaxşı, tam razılaşdır. Etirazı olan varsa indən desin ki, mənim buna etirazım var. Yoxdur. O zaman gözəl. Plan dəyişdi uşaqlar. Siz planı dəyişdirmiş halını yəni qrupumuza dağıtın. Dövrü qanunu çıxartdıq, yerinə şey genişləndirdik məsələ həllərimizi. Və sizin ev tapşırığınızı elə buradan qrupa atacağım. Mən çıxma ola. Bir dəqiqə çıxırsınız. Mən ev tapşırığını yazdım, özüm də çıxıram. Onsuz da mən də səhər 7-dən işləyəm, indi yorğun gəlmişəm. Deməli, evə. Nə yazdıq? Test neçə verdi uşaqlar? 2. Test 2. 2. Bəli. Oldu. Keçən sikə ilə qarşı çıxa bilərsiniz. Hələlik. Ay, 3. Sağ olun. Test 3 yazıq. Bildim, 3 deyil, 2-dir uşaqlar. Yazdım onu təzdə. Məlimdən bir dənə sözüm var. Tamam, test 2-dir. Və hamı çıxsın, bir dənə mən zapisi söndürüm. Hamı çıxsın uşaqlar, sağ olun.